Hörmətli izləyicilər, kanala abunə olmağı, videonu bəyənməyi və şərhlər bölməsində öz fikirlərinizi qeyd etməyi unutmayın. 10 noyabr sülh anlaşmasından sonra köçkünlər tədricən evlərinə dönürlər. Son bir həftədə 5000-dən artıq köçkün Qarabağa qayıdıb. Bəs geri qayıdıb Qarabağda yaşayacaq ermənilər hansı pasportla hərəkət edəcək? Oxu24.com xəbər verir ki, EA Daily nəşri bu sualla politolog İlqar Vəlizadəyə müraciət edib. Politolog cavabında bunları deyib. Rusiya sülh məramlılarının yerləşdirəcəyi ərazilərdə azərbaycanlı məcburi köçkünlər ermənilərlə birgə dinc şəraitdə yaşayacaq. Onların hər birinin hüquqları Azərbaycan konstitusiyası ilə qorunacaqdır və burada yaşayacaq ermənilər qanuna uyğun şəkildə Azərbaycan pasportu alacaqlar. Çünki de yuri Azərbaycan əraziləri olan Dağlıq Qarabağ həmçinin de facto Azərbaycanın nəzarətindədir və bu torpaqlarda başqa ölkələrin pasportu ilə yaşamaq tamamilə qəbul edilməzdir. Ermənistan itkilərinin daha bir hissəsini açıqlayıb. Oxu24.com xəbər verir ki, bugün 41 nəfər hərbiçinin adı açıqlanıb. Qeyd edək ki, düşmən itkiləri olduqca böyük olduğundan onları hissə-hissə açıqlamaq məcburiyyətində qalır. Sən demə Polşanın bəhbəhli Ermənistana satdığı PUA-lar ən yaxşı halda havada nəzarət etmə imkanlarına malik imiş və müasir pilotsuz döyüş aparatları ilə müqayisədə ən azı 10 sinif geridə qalır. Bu biabırçılıq isə 2-ci Qarabağ savaşında üzə çıxıb. Ermənistanın aldadılmasının bədəlini isə çox qəribədir ki, Polşanın keçmiş müdafiə naziri Antoni Matserevic ödəyir. Çünki Polşanın möcüzə silahı adlandırılan PUA-lardan 1000 ədədini də Polşa Müdafiə Nazirliyi sifariş edibmiş. Oxu24.com xəbər verir ki, bu barədə Polşa mətbuatı məlumat yayıb. Məlumatda deyilir ki, sabiq müdafiə naziri Antoni Matserevic 3 il əvvəl böyük bir səsküylə ordu üçün 1000 ədəd müasir uçan sursat aldığını elan edib. Bu silah ordu üçün çox böyük əhəmiyyətə malikdir. 1000 belə raket üçün müqavilə imzalanıb. Bu il bu silahların hərbi hissələrə tədarükünə başlanılacaq deyə Matserevic bildirmişdi. Ancaq bu günlərdə bəlli olub ki, Polşa Müdafiə Nazirliyi cəmi 100 ədəd uçuş aparatı tədarük edib. Bununla belə, sabiq nazirin başı dərddədir. Polşa quru qoşunlarının keçmiş komandanı general Valdemar Skshypac bu çox ciddi bir məsələdir deyib. Əlavə edib ki, bu Matserevicin yerinə yetirilməmiş bir müqaviləsidir. Amma onun bu cür axmaq müqavilələri çoxdur. Məsələn, Ukrayna ilə birlikdə inşa edilməsi nəzərdə tutulan virtual helikopterlərlə bağlı müqavilə harda qaldı? Yeni T-72 tanklarının alınması ilə bağlı müqavilə bağlandı. Sonra bəlli oldu ki, 70-ci illərdən qalma tanklar təmir edilərək Polşaya yeni adı ilə satılıb. Antoni Matserevic iddiamlara münasibət bildirməkdən imtina edir. Jurnalistlərin davamlı zənglərinə isə ümumiyyətlə cavab vermir. Vətən Partiyasının sədri Milli Təhlükəsizlik Xidmətinin sabiq rəhbəri Artur Vanitsyan Ermənistan Başnaziri Nikol Paşinyanın müxalifətin Qarabağla bağlı 9 noyabrda imzalanan bəyanatı ləğv etmək istəyi barədə açıqlamasını təkzib edib. Vanitsyan bu barədə İravanda bugün keçirilən mitingdə danışıb. O deyib ki, heç kəs Qarabağ razılaşmasını ləğv etməyə hazırlaşmır. Biz sadəcə müharibəni uduzan şəxs kimi Nikol Paşinyanın istefa verməsini tələb edirik. Vanitsyan həmçinin onu da qeyd edib ki, Qarabağda müharibənin başlanmasına səbəb Paşinyanın bərbad xarici siyasəti olub.